Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Milli Elmlər Akademiyası Akademik Heydər Əliyev adına Coğrafiya İnstitutunun direktoru Akademik Ramiz Məmmədov vəfat edib. Bir az o xazı istinadən xəbər verir ki, bugün səhər saat 06:00 radələrində evində ürək tutmasından vəfat edib. Qeyd edək ki, Ramiz Məmmədovun 71 yaşı var idi. Əməkdar artist Gülüstan Əliyeva imicində dəyişiklik etdirib. Bir az xəbər verir ki, ifaçı uzun saçlarını qısaldıb. Yeni imicdə olan şəklini Instagram'a yükləyən müğənninin paylaşımını 3000-ə yaxın izləyici bəyənib.